tamaşaları. Pillə 4 Respublika Tələbə Tamaşaları Festivalının bağlanış və mükafatlandırma mərasimində hər birinizi xoş gördük. Pillə 4 Respublika Tələbə Tamaşaları Festivalı ilk dəfə 2022-ci ildə keçirilib. Bu, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin 100 illiyinə həsr olunmuş Admio 99+ layihəsi çərçivəsində həyata keçirilən bir layihə idi və biz artıq 4-cü ildir ki, bu festivalın qapanışına yığılmışıq. Onu da qeyd etmək istəyirik ki, Pillə Festivalı tələbə teatr kollektivləri üçün mühüm yaradıcılıq platforması olmaqla yanaşı, həm də Azərbaycan teatr tarixi üçün mühüm bir rol oynayır. Çünki məhz bugün bu səhnədə çıxış edən tələbələr Azərbaycan teatrının, Azərbaycan kinosunun gələcək ulduzlarıdır. Əziz qonaqlar, bildiyiniz kimi Pillə Tələbə Tamaşaları Festivalı artıq 2 ildir ki, Respublika səviyyəsində keçirilir. Bu ildə festivalımıza ölkəmizin müxtəlif ali təhsil ocaqlarından qatılanlar var və maraq göstərirlər tələbələr. Festival boyunca öz tamaşalarını uğurla nümayiş etdirirlər. Həmin ali məktəbləri bir daha salamlayır və mükafatlandırma mərasimində uğurlar arzulayırıq. İndi isə tədbirimizin açıq elan eləməsi üçün Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rektoru, əməkdar incəsənət xadimi, professor Ceyran xanım Mahmudovanı alqışlarınızla səhnəyə dəvət edirik. Əziz tələbələrimiz, hörmətli müəllimlərimiz, təbii ki, hörmətli qonaqlarımız, tərəfdaşlarımız, hər birinizi Pillə 4-cü Respublika Tələbə Tamaşaları Festivalının bağlanış mərasimində salamlayıram. Bu bir neçə gün bir göz qırpımında keçdi və biz artıq növbəti festivalın son gününə gəldik, çatdıq. Müxtəlif tamaşalar nümayiş olundu, diskusiyalar aparıldı, müzakirələr oldu. Uğurlar da oldu, daha zəif olan nümayişlər də oldu. Amma əsas burada bir prinsipdir. Əsas teatra olan sevgidir. Və bugün, bu axşam elan olunan nəticələrdə kimin birinci, kimin üçüncü, kimin isə heç bir yer tutmamağından asılı olmayaraq, mənə elə gəlir ki, əsas odur ki, bizim tələbələrimiz müxtəlif janrlardan, müxtəlif üslublarda tamaşalar göstərdi. Öz aktyorluq, rejissorluq bacarığını nümayiş etdirdi. Bugün mən bu səhnədən istifadə edərək bizim universitetin böyük bir qrupuna təşəkkür etmək istəyirəm. Hansılar ki, bu günlər ərzində və bundan əvvəl bir neçə ay ərzində festivalın baş tutması ilə bağlı böyük zəhmət çəkiblər. Əlbəttə, bu baxımdan ilk növbədə təşəkkür olunacaq insanlar bizim dəyərli müsiflərimizdir. Gəlin onları alqışlayaq. Bu günlər ərzində, festival günlərində onlar bir çox tamaşalara baxdılar, müzakirələr apardı, gənc teatrşünaslar üçün nümunə oldular və biz çox şadıq ki, bizim bu prosesdə onlar böyük rol oynayır və elə bilavasitə bizim universitetdən teatr festivalına, tələbə tamaşaları festivalına qatılacaq tamaşaları da məhz bizim müsiflər heyətinə daxil olan şəxslər seçir. Admionun teatrşünaslıq kafedrasının müəllimləri edir. Və mən onlara fürsətdən istifadə edərək özlərim minnətdarlığımı bildirirəm. Daha sonra mən istəyərdim ki, bu festivalda könüllü şəkildə iştirak edən bizim tələbələrimizə minnətdarlığımı bildirim. Onların da böyük zəhməti olub, bu günlər ərzində bilirsiniz, onlar bizim yanımızda olub, bütün tamaşaların təşkil olunmasında, həyata keçirilməsində böyük rol oynayıb.
Və əlbəttə ki, mən bizim tərəfdaşlara dərin minnətdarlığımı bildirirəm. Elm və Təhsil Nazirliyinə, İdman və Gənclər Nazirliyinə və Mədəniyyət Nazirliyinə və təbii ki, bu ilki festivalın bağlanış mərasimi üçün bizə qucaq açmış Azərbaycan Dövlət Musiqili Teatrın rəhbərliyinə və bütün kollektivinə dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun, siz bizə kömək olursunuz. Siz bilin ki, biz hamımız bir yerdə çox böyük bir işə, Azərbaycan teatrının inkişafına xidmət edirik. Və təbii ki, mən bunu deməyə bilmərəm. Mən 12 universitetin rəhbərinə, mənim rektor həmkarlarıma öz dərin minnətdarlığımı bildirirəm ki, onlar şərait yaratdılar. 12 universitetdən bizim festivala tələbələr qatıldı, öz tamaşalarını nümayiş etdirdi. Bu, əlbəttə, biz buna çox şadıq ki, siz bizim aramızda oldunuz, əziz tələbələr. Bir sözlə, bugünkü festivalımız, bu dəfəki festivalımız sona çatır, amma biz vida etmirik və mən ümid edirəm ki, biz hələ çox festivallar keçirdəcəyik və hələ çox qaliblər böyük səhnələrə çıxıb ödüllərini alacaqlar. Diqqətinizə görə minnətdarım. Teşekkürler Ceylan xanım, değerli fikirlerinize göre biz de size minnettarız. İndi ise çok güzel rəqs nömrəsini istəyirik.
universitetləri tamaşalarını fərqli münsiflər qiymətləndirilir. Onlar 5 gün boyunca çox böyük diqqət və məsuliyyətlə tamaşaları izləyiblər, geniş müzakirələr eləyiblər və öz qiymətlərini veriblər. O qiymətlər kimləri qalib eləyib, kimləri yox, biz bunu birazdan biləcəyik. Hələlik isə münsiflər heyətinin tərkibini nəzərinizə çatdırırıq. Belə ki, münsiflər heyətinin sədri, Teatrşünaslıq kafedrasının professoru, əməkdar incəsənət xadimi, sənətşünaslıq doktoru İsrafilov. Teatrşünaslıq kafedrasının müdürü, əməkdar incəsənət xadimi, sənətşünaslıq üzrə fəlsəfə doktoru, professor Aydın Kalıbzadə. Teatrşünaslıq kafedrasının məsləhətçi professoru, əməkdar incəsənət xadimi, sənətşünaslıq doktoru Məryəm xanım Əlizadə. Teatrşünaslıq kafedrasının professoru, əməkdar incəsənət xadimi, sənətşünaslıq doktoru İlham Rəhimli. Azərbaycan Milli Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunun Teatr, Kino və Televiziya şöbəsinin müdürü, Teatrşünaslıq kafedrasının dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru Vidali Qafarov. Teatrşünaslıq kafedrasının dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru Elçin Cəfərov. İndi isə istərdik Pillə Tələbə Tamaşaları Festivalı layihəsi çərçivəsində 4 gün ərzində yadda qalan unudulmaz anları video icmalla sizə təqdim edək.
çox maraqlı bir 4 gün keçirtmişik. İndi isə iştirakçılara sertifikatları təqdim eləməsi üçün Teatr Sənəti Fakültəsinin dekanı Dosent Kəmalə xanım Mehdiyevanı səhnəyə dəvət edirik. Sevdik, universitetləri, adlarını və tamaşaları da sizə təqdim edək. Belə ki, Azərbaycan Tibb Universiteti, William Shakespeare, Hamlet, Azərbaycan Memarlıq və İnşaat Universiteti, Yaşıl Eynəkli Adam, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, Zəfərə gedən yol, Azərbaycan Dövlət Pedaqoji Universiteti, yağışdan çıxdıq, yağmura düşdük, Azərbaycan Texnik Universiteti, yarımçıq qalmış, Azərbaycan Dillər Universiteti, İnsan Səsi, Xəzər Universiteti, Almaz, Qarabağ Universiteti, səni ilə fəxr edirəm. Azərbaycan Dövlət İqtisad Universiteti, Dəlinin Geyicləri, Mingəçevir Dövlət Universiteti, Qaynana tamaşası. Dostlar, festival daha çox enerjidir, daha çox da gənclərin enerjisi, amma mən burada bunu hiss eləmirəm. Alqışlar! Sevin, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin hazırladığı tamaşalar da sizin diqqətinizə çatdıraq. Halallıq tamaşası. Evanın ayaqqabıları. Vineta veya sulara qərq olmuş şəhər. Hamlet tamaşası. Premieradan sonra ziyafət. Kral, kraliça və şəhzadə. Sən həmişə mənimləsən. Adamlar və sıçanlar tamaşası. Cəhənnəm sakinləri. Güzgünün o üzü. Qarşıda həyəcanlı anlar hələ də bizi gözləyir. Amma istəyirik ki, sizi də bir intizarda saxlayaq. Nömrəni sizə təqdim etmək istəyirik. Kvartet bu şəhərdə. Alqışlarınızla. Küləklər şəhəri, onlar yurdusan, Azərilimin gül olgusan. Qədim şəhərlərin gözüsən Bakı, Gəmümüzərin özüsən Bakı. Boyatmışam mən bu şəhərdə, boyatmışam mən bu şəhərdə. Canım qanımdır o mənim, Bakımı necə sevməyim. Göz açmışam
şehirden. Canım canımdır o benim, Bakımı nece sevmeyim. Elli təzə üstünü bəzər, minarələrincə naxışa bənzər. Gəldim abidələr, məskəni Bakı, dünyanın ən gözəl məkanı Bakı. Göz açmışam mən bu şəhərdə, boyanmışam mən bu şəhərdə. Canım canımdır o benim, Bakımı necə sevməyim. Göz açmışam mən bu şəhərdə, boyatmışam mən bu şəhərdə. Canım canımdır o benim, Bakımı necə sevməyim. Göz açmışam mən bu şəhərdə, boyatmışam mən bu şəhərdə. Canım qanımdır o mənim, Bakımı necə sevməyim. Göz açmışam mən bu şəhərdə, boyatmışam mən bu şəhərdə. Canım qanımdır o mənim, Bakımı necə sevməyim. Bakımı necə sevməyim. Bakımı necə sevməyim. Və bu gözəl musiqi sədaları altında biz davam edirik. Əslində Şuşanı qar gördüm ya, elimi var gördüm ya. Şuşanı qar gördüm ya, elimi var gördüm ya.
təşəkkürümüzü bildiririk. İndi isə davam edirik çünki həyəcanlarla davam edir. Alqışlarınızla. Sağ olun. Dünyadan güzel kapardın, sen benim ömrümü kopardın. Kaytar ver ömrünü gönlümü, sen onu özünle apardın. Dünyadan en güzel kapardın, sen benim ömrümü kopardın. Kaytar ver ömrünü gönlümü, sen onu özünle apardın. Gel beni ucuz tutma sen, yetmişsen hiç kayırtma sen. Kaytar öten günleri sen, kaytar, kaytar ömrümü bir yerden. Vermedin eşimi, o sana hiç gerek değil. Gel kaytar eşimi, o sonu bitecek değil. Vermedin eşimi, o sana hiç gerek değil. Gel kaytar eşimi, o sonu bitecek değil. Eller havada gülmesin. Uzanıp kaldı ellerim, elimde soldu güllerim. Ben sana kayıt gelmeyelim, kaytar o ayları illeri. Uzanıp kaldı ellerim, elimde soldu güllerim. Ben sana kayıt gelmeyelim, kaytar o ayları illeri. Gel beni ucuz tutma sen, yetmişsen hiç kayırtma sen. Kaytar öten günleri sen, kaytar, kaytar ömrümü. Vermedin eşimi, o sana hiç gerek değil. Gel kaytar eşimi, o sonu bitecek değil. Vermedin eşimi, o sana hiç gerek değil. Gel kaytar eşimi, o sonu bitecek değil. Var mı sesler? Vermedin eşimi, o sana hiç gerek değil. Gel kaytar eşimi, o sonu bitecek değil. Vermedin eşimi, o sana hiç gerek değil. Gel kaytar eşimi, o sonu bitecek değil. O sana hiç gerek değil, o sonu bitecek değil. Erkan Kasımov. Teşekkür ederim, çok sağ olun. Amma biz eşqimizi teatra verməyə həmişə davam edirik dostlar. Görəsən indi tələbələr, xanım tələbələr arasında ən yaxşı qadın rol mükafatına kimlər layiq görülüb? Son hafta ilginç tamaşalar. Qaynana, Hamdi yarışdan çıxdı, yanına düşdü. Ama en yaşlı kadın rolunun ifaçısı kimdi?
səni dəvət edirik. Zəhmət olmasa foto üçün mərkəzə keçək. Bütün komandanın uğrudur ve bir daha her birisi tebrik edirik. Təbriklərlə sizi yola salırıq. Oldukça sever sana